Salam, hər vaxtınız xeyir olsun. Real intervyu efirdədir. Studiyada mənəm, Namidə Bingöl. Hazırki dünya qlobal problemlərlə üz-üzədir. Əlbəttə ki, hər bir problemdən çıxış yolunun axtarılması üçün fikir mübadilələrinin aparılması da zəruridir. Məhz dünya bugün çağırışlar və ümidlər mövzusunda 10-cu qlobal Bakı Forumu regional və qlobal problemlərin həlli istiqamətində mühüm əhəmiyyət kəsb edir. Bakıda keçirilən 10-cu qlobal Bakı Forumunun açılış mərasimində iştirak edən Prezident İlham Əliyev çıxışı zamanı ölkəmizin eləcə də dünyanın üzləşdiyi məsələlərə toxundu. Real intervyüdə Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin eksperti, dosent Mətin Məmmədli ilə 10-cu qlobal Bakı Forumunda müzakirə olunan məsələlər ətrafında fikir mübadiləsi aparacağıq. Mətin müəllim, xoş gördük sizi studiyamızda. Qeyd elədiyimiz kimi, artıq bugün Azərbaycanda 10-cu qlobal Bakı Forumu keçirilir və təbii ki, bu forumun əhəmiyyəti çox böyüdür. Öncə istəyərdik ki, bu forumu şərh edəsiniz. Qeyd etdiyiniz kimi bugün Azərbaycan 10-cu Bakı Qlobal Forumuna müəlliflik edir, ev sahibliyi edir. Və bu yeni deyil, artıq 10-cu dəfədir ki, bu Bakıda keçirilir. Forum məlumat üçün qeyd etmək istərdim ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəz tərəfindən təşkil olunur hər il və bu forumda dünyanın nüfuzlu ictimai siyasi xadimləri, o cümlədən fəaliyyətdə olan dövlət və hökumət başçıları, sabiq hökumət başçıları, dövlət başçıları iştirak edir və bu forumda da, bugünkü forumda da təxminən 61 ölkədən 360-a qədər nümayəndə iştirak edir və göründüyü kimi, mən əvvəlki forumlara da baxdım, bir statistik məlumat olaraq nəzərdən keçirdim və gördüm ki, ən çox iştirakçı məhz bugünkü 10-cu Bakı Qlobal Forumunda nümayəndələr iştirak edib. Və bunu biz necə qiymətləndirə bilərik? Ümumiyyətlə, bu tip mötəbər forumlar hər bir ölkənin beynəlxalq münasibətlərdə nüfuzunu artıran, çəkisini artıran bir faktor kimi dəyərləndirilməlidir və Azərbaycan diplomatiyası da bu tip forumları davamlı olaraq keçirdir. Eyni zamanda digər vacib amil, yəni Bakı Beynəlxalq Forumunun keçirilməsində bizim diqqət yetirməli olduğumuz digər vacib amil ölkəmizin mövqeyinin beynəlxalq ictimaiyyətə çatdırılması ilə bağlıdır. Və bugün təsadüfi deyil ki, cənab prezident Azərbaycanın bir çox məsələlərlə bağlı mövqeyini məhz bu forumda aydın ifadə etdi. Yəni, mövqeyin ifadə olunması baxımından qeyd etdiyimiz kimi bu tip platformalar böyük əhəmiyyət daşıyır və biz də bundan bir dövlət olaraq istifadə etməyə çalışırıq. Və əvvəldə də qeyd etdiyim kimi, 10-cu Bakı Beynəlxalq Konferansı və forumu və ümumiyyətlə, bugünə qədər keçirilən bu tip forumlar Nizami Gəncəvi Beynəlxalq Mərkəzi tərəfindən təşkil olunub və bu mərkəzdə Azərbaycan dövlətinin himayəsi ilə yaradılıb və həmin mərkəzdə də kifayət qədər dünyanın tanınmış ictimai siyasi elm xadimləri təmsil olunur. Və ümumiyyətlə, bir məsələni də qeyd etmək istərdim ki, həm Nizami Gəncəvi adına Beynəlxalq Mərkəz, həm bu forumlar bütövlükdə, mən hesab edirəm ki, dövlətimizin bir beynəlxalq münasibətlər sistemində bir yumşaq gücü kimi dəyərləndirilməlidir. Ümumiyyətlə, dövlətlərin beynəlxalq münasibətlər sistemində gücünü biz kateqoriyalaşdırsaq, iki formada qeyd edə bilərik. Yəni, sərt güc və yumşaq güc. Bu yumşaq gücün də vacib elementlərindən biri də bu mərkəz qeyd etdiyimiz kimi Nizami Gəncəvi adına Beynəlxalq Mərkəz, eyni zamanda bu platformanın, bu forumların keçirilməsidir ki, bunu da biz yüksək dəyərləndiririk. Eyni zamanda qlobal forumunda diqqət çəkən məsələlərdən biri ölkə başçısı İlham Əliyevin çıxışı ilə bağlıdır. O, bir çox mühüm məsələlərə toxundu. Eyni zamanda enerji təhlükəsizliyi ilə də bağlı danışdı. Biz soruşmaq istəyərdik ki, Azərbaycanın enerji təhlükəsizliyindəki rolunu necə qiymətləndirirsiniz? Son bir ildə xüsusilə dünyada və yəni qlobal müstəvidə, regional müstəvidə baş verən mürəkkəb geosiyasi proseslər Azərbaycanın enerji təhlükəsizliyi nöqteyi nəzərindən rolunu, əhəmiyyətini xeyli artırıb. Yəni, daha dəqiq desək, məsələn, ötən il fevralında başlanan Rusiya-Ukrayna müharibəsindən sonra Avropa ilə Rusiya arasında demək olar ki, quru əlaqələr tamamilə kəsilib. Avropa bir məkan olaraq Rusiyadan enerji asılılığını azaltmaq istiqamətində düşünülmüş bir siyasət həyata keçirir və bu istiqamətdə də böyük uğurlar
elde edib ve alternatif enerji mənbələrindən biri kimi də məhz Avropa, Qərb dövlətləri, Azərbaycanı görür. Məhz bu məqam da ölkə başçısının bugünkü forumda çıxışında əsas məqamlardan biri idi ifadə etdiyi. Hətta Böyük Britaniyanın baş nazirinin də ünvanladığı məktub orada təqdim olunmuşdur. Təsadüfi deyil ki, bəli, Böyük Britaniyanın baş nazirinin foruma ünvanladığı məktubda da Azərbaycanın enerji təhlükəsizliyində oynadığı rol xüsusi qeyd olunub. Xüsusilə də yaşıl enerji məsələsi Böyük Britaniya baş nazirinin məktubunda vurğulanmışdır. Və bir məsələni də qeyd etmək istərdim ki, ötən ilin iyulunda Avropa Komissiyasının prezidenti Bakıda səfərdə olmuşdur və həmin səfər müddətində Azərbaycanla, yəni bizim dövlət başçısı ilə Avropa Komissiyası prezidenti arasında enerji memorandumu imzalanıb. Bu enerji memorandumuna görə Azərbaycanın Avropaya qaz ixracı 2 dəfə artırılması nəzərdə tutulub. Daha sonra ötən ilin dekabrında Azərbaycanla Gürcüstan, Rumuniya və Macarıstan arasında yaşıl enerji ilə bağlı saziş imzalanıb və artıq bu yaşıl enerji ilə Azərbaycan bərpa olunan enerji potensialının, yəni elektrik enerjisinin, yəni külək və günəş enerjisindən alınan enerjinin Avropaya, Gürcüstana, oradan da Avropaya, Qaradənizin altı ilə nəqli nəzərdə tutulub və məsələn də qeyd etmək istərdim ki, ötən ilin iyulunda Avropa Komissiyasının prezidenti burada olarkən və enerji memorandumunu imzalarkən həmin enerji memorandumunda həm də yaşıl enerji nəzərdə tutulmuş və bugünkü forumda çıxışında da cənab prezident məhz həm Azərbaycanın ənənəvi enerji resurslarının Avropaya ixracı baxımı qeyd etdi, eyni zamanda da yaşıl enerji enerjinin ixracı məsələsi üzərində də xüsusi dayandı. Yəni məlumat üçün qeyd etmək istərdim ki, Azərbaycanın quru üzərində 27 gigavat enerji potensialı var. Xəzər dənizinin Azərbaycan sektoru üzərində isə təxminən 157 enerji potensialı var ki, bu da kifayət qədər ciddi bir potensialdır və Avropa ölkələri, bütövlükdə Avropa məkanı Azərbaycan yalnız qaz və enerji sahəsində deyil, həm də bərpa olunan enerjilərinin qitəyə idxalında xüsusi maraq göstərir. Və burada bir məsələni də mən qeyd etmək istərdim ki, cənab prezident bugünkü forumda daha bir vacib məqama toxundu və qeyd etdi ki, Azərbaycanın tranzit əhəmiyyəti, yəni tranzit əlaqələrində rolu təxminən 75% artıb. Yəni kifayət qədər ciddi rəqəmdir və bu ondan xəbər verir ki, həm ölkəmizin əlverişli coğrafi mövqeyi, həm malik olduğu effektiv infrastrukturu Qərblə Şərq ölkələri arasında, yəni Qərblə Şərq arasında mühüm bir tranzit rolu oynamasına imkan verir ki, ölkəmiz də bundan olduqca düzgün olaraq, doğru olaraq istifadə edir. Yəni yalnız enerji təhlükəsizliyi kontekstində deyil, həm də tranzit əlaqələri baxımından Azərbaycan bugün mühüm bir rol oynayır. Yəni Qərblə Şərq arasında. Bu da qeyd etdiyimiz kimi xüsusilə biz bu məsələyə həm də Rusiya və Ukrayna arasında başlanan o müharibə fonunda diqqət yetirməliyik ki, yəni ölkəmizin önəmi həm də buna görə artıb. Mətin müəllim, bu gün həm də dünyanın sülhə ehtiyacı var və çağırışlar arasında bu da çox mühüm rol oynayır, belə deyək. Prezident İlham Əliyev də çıxışında qeyd elədi ki, təkcə Azərbaycana münasibətdə deyil, dünyanın bütün ölkələrində olan münaqişələrə münasibətdə mövqe bir mənalı olmalıdır. Yəni ölkələrin ərazi bütövlüyü qorunmalıdır, bütün münaqişələr dinc siyasi vasitələrlə həll olunmalıdır. Amma mən məsələni Ermənistana çəkmək istəyirəm, çünki regionda hələ də sülhü təhdid altına qoyur. Bunu necə qiymətləndirirsiniz? Həm bunu kənar müdaxilələr baxımından? Cənab ölkə başçısı bugünkü forumda belə bir fikir ifadə etdi ki, Azərbaycan baxmayaraq ki, bu qədər, yəni 30 ilə yaxın dövr ərzində zərbə alıb, yəni ciddi itkilərlə üzləşib, torpaqlarımız işğal olunub, maddi, mənəvi resurslarımız, abidələrimiz və s. dağıdılıb. Ancaq bütün bunlara baxmayaraq, biz yenə də Ermənistanla münasibətləri, Ermənistanla Azərbaycan arasındakı o problemləri danışıqlar vasitəsilə, diplomatiya vasitəsilə, sülh yolu ilə üstünlük verir. Ancaq təəssüf ki, Ermənistan növbəti dəfə, yəni 2-ci Qarabağ müharibəsindən sonra da yenə də özünün destruktiv, barışmaz mövqeyini, radikal mövqeyini, beynəlxalq hüquq normaları ilə heç bir formada uyğun gəlməyən mövqeyini davam etdirir. Və bizim mövqeyimiz nədən ibarətdir? Və cənab ölkə başçısı bugünkü forumda qeyd etdi.
Cənubi Qafqazda davamlı sülhə nail olmaq üçün ilk növbədə Ermənistan sülhə təhdid yaradan siyasətindən imtina etməlidir. Amma biz yolu təxribatların, yəni, son təxribatlarını da biz qeyd edə bilərik burada və bu da onu göstərir ki, Ermənistan hər vasitə ilə regionu gərginlikdə saxlamağa çalışır və təxribatlar da bunu göstərdi. Hətta Avropa İttifaqının mülki missiyası səhv eləmirəmsə ötən ilin oktyabrından gəlmişdi regiona, amma tam olaraq bu ilin fevral ayında gəldi. Amma o missiya regiona yerləşdiriləndən sonra da biz yenə də erməni təxribatları ilə üz-üzə qalırıq. Yəni bununla bağlı nə deyə bilərsiniz? Son günlər biz müşahidə edirik ki, erməni, qanunsuz erməni hərbi birləşmələri Qarabağ bölgəsində, Şuşa ətrafında növbəti təxribatı əl atıblar və bu təxribat nəticəsində vəziyyət yenidən gərginləşib. Eyni zamanda biz baxsaq, o gərginliyin arealına yalnız Qarabağ bölgəsində əhatə etmir. Artıq Azərbaycan-Ermənistan sərhədində də davamlı olaraq Ermənistan Silahlı Qüvvələri atəşkəs rejimi pozur və bizim mövqelərimizə atəş açır. Təbii ki, ikinci Qarabağ müharibəsindən sonra bilirik ki, artıq yeni bir mərhələ başlayıb. Ermənistan ilə Azərbaycan arasında, ümumiyyətlə Cənubi Qafqazda bir yeni bir proseslər başlayıb, yeni reallıqlar formalaşıb. Ancaq bu reallıqlardan Ermənistan dövləti, Ermənistan hakimiyyəti düzgün məntiqi nəticə çıxara bilmir və hələ də, əvvəldə də qeyd etdiyimiz kimi, özünü qeyri-rasional, qeyri-konstruktiv mövqeyini, siyasətini davam etdirir. Və bu da ona əsaslanır ki, onlar hələ də Azərbaycana qarşı özlərinin ərazi iddialarından, daha dəqiq desək, konkret desək, ərazi iddialarından imtina etməyiblər. Və bugün də Cənab Prezident forumda çıxışında təsadüfə o məqamı qeyd etmədi ki, yəni Azərbaycanla Ermənistan arasında və ümumiyyətlə dünyada dövlətlər arasında mübahisələr hansı prinsip əsasında həllini tapmalıdır? Əslində biz İlk növbədə dövlətlərin, ölkələrin ərazi bütövlüyü, suverenliyi. Yəni bu beynəlxalq hüququn fundamental prinsipidir. Yəni biz bu prinsipi kənara qoyub nəyin əsasında Ermənistanla problemlərimizin həllini tapmalıyıq? Ancaq təəssüf ki, Ermənistan, Ermənistanı himayə edən dövlətlər, dairələr hələ də beynəlxalq hüququn bu ümumtanınmış normasını, prinsipini qəbul etmək istəmir və Ermənistan öz Azərbaycana qarşı qeyd etdiyimiz kimi ərazi iddialarını davam etdirir və Ermənistandan da istifadə edən, alət olaraq istifadə edən dövlətlər də və yeri gəlmişkən bu məsələ də bugün Cənab Prezidentin forumda çıxışında qeyd olundu. Yəni alət olaraq Ermənistanda istifadə olunur müəyyən dövlətlər tərəfindən, yəni həmin böyük dövlətlərin regionda geosiyasi maraqlarını təmin etmək üçün Ermənistan alət olaraq istifadə olunur və bir dövlət olmaqdan çıxır. Bu məsələ də Cənab Prezident bugünkü forumda qeyd etdi. Yəni, belə deyək də, həmin o kənar qüvvələr ki, deyirik ki, Ermənistan onların vasitəsilə bu regionda təxribatlara əl atır. Həmin region dövlətlər, o hansı ki Ermənistan onlara arxalanır, onlar nə Cənubi Qafqazda nəyə nail olmaq istəyirlər? Onların nail olmadığı məsələ, onların siyasəti əslində yeni deyil. Yəni həmin dövlətlər ki, mən nəzərdə tuturam. Biz davam olaraq deyə bilərik. Həmin dövlətlərin siyasəti ənənəvidir, neo-imperial bir siyasətdir. İlk növbədə o qədim Roma imperiyasından qalma bir vasitədir, imperiyalar həyata keçirir. Münaqişələr vasitəsilə ölkəni, bölgəni idarə etmək, yəni parçala hökmranlıq et. Yəni onlar düşünürlər ki, regionda davamlı sülh əldə olunacaqsa, məsələn, Ermənistan ilə Azərbaycan arasında problemlər həllini tapacaqlarsa, onlar öz varlıqlarını regionda hansı vasitələrlə davam etdirə bilərlər. Görünür ki, onlar hələ də, necə deyirlər, öz xarici siyasətlərində yeni yanaşma, yeni təfəkkür formalaşdırmayıblar. Ənənəvi, yəni 100 illər ərzində həyata keçirdikləri siyasəti müxtəlif formalarda indi də davam etdirirlər. Və Ermənistan da, rəsmi İrəvan da məhz o dövlətlərin, o dairələrin, o imperialist təfəkkürün bir aləti rolunda çıxış edir və həm özləri üçün böyük problemlər yaradırlar. Baxın, kiçik dövlətdir, dənizə çıxışı olmayan, əhalisi az, resursu olmayan, Azərbaycan və Türkiyə kimi güclü dövlətlərlə əhatə olunan bir dövlətdir. Təzyiq vəziyyətinə düşüb 30 il ərzində bütün layihələrdən bildiyimiz kimi kənarda qalıb. Yenə də bu siyasət həyata keçirməklə nə əldə edir? Heç nə də əldə edəsi deyil. Ancaq nə qazandırır bir dövlət olaraq? Və bugün prezident hətta də o məqamı qeyd etdi ki, yəni, məntiqi yanaşsaq, bugün davamlı sülhün əldə olunmasında daha çox maraqlı olmalı olan dövlət Ermənistan olmalıdır. Yəni biz bunun əksini görürük və bu da ondan xəbər verir ki, əslində Ermənistan özü artıq o klassik mənada dövlət olmaqdan çıxıb siyasətinə davam etdirir. Bir alət, bir forpost olaraq burada istifadə olunur. Ancaq
Təbii ki, biz artıq Azərbaycan əvvəlki Azərbaycan deyil. Bizə qarşı yönələn istənilən təhdidə qarşı ülkəmiz adekvat cavab vermək gücündədir və hesab edirəm ki, Ermənistan da onu himayə edən dövlətlər də bunu nəzərə almalıdır. Təşəkkür edirəm sizə, Mətin bəy. Çox sağ olun. Belə, xatırladım ki, studiyamızın qonağı Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin eksperti, dosent Mətin Məmmədli idi. Yenidən görüşmək ümidi ilə hələlik.